Şarkısı ve Radyosu'nun salisti Ayşen Mehdiyeva buyursun. Mən də həmçinin Azərbaycan xalqını yeni il münasibəti ilə və Dünya Azərbaycan Həmrəylik Günü münasibəti ilə təbrik edirəm. Xalqımıza xoş illər, xoş il və xoş illər arzu edirəm. Sizin 2016'da uğurlarınız və 2017'dən gözləntiləriniz? Təbii ki, bir musiqiçinin uğurları onun mahnılarıdır. Gördüyü işlerdi. Mən də bir çox mahnıları yazdırdım. Düz açıqlama vermək istəmirəm. Çox bir xoş bir xəbər aldım öz sənətim haqqında. Onu da inşallah gələn il verişimizin sezonunda deyərəm. Sürpriz olaraq. İnşallah. İnşallah. Xeyirli olsun, inşallah. Uğurlu olsun. Hansı mahnı ifa edəcəksiniz? Sözləri Tağı Sadiqə məxsusdur. Musiqi sizə Tahir Əkbərindir. Sən diləyim. Müəlliflərimizi də buradan salamlayıram və çox böyük məmnuniyyətlə səhnəni, mikrofonu sizə verirəm. Buyurun.